İspaniyalı model intim həyatı ilə bağlı etirafı ilə gündəmi zəbt edib. Adı Real Madrid futbol klubunun Belçika əsilli qapçısı Thibaut Courtois ilə hallanan model Alba Carrillo şəxsi həyatı ilə bağlı etiraflar edib. O, İspaniyada yayımlanan Celebrity Big Brother tipli verilişdə rəfiqələri ilə danışarkən intim həyatı barədə sirlərini açıb. Model sekslə məşğul olmağı çox bəyəndiyini söyləyib. Cinsi əlaqədə olmağı çox xoşlayıram. Hətta bəzən gündə 2-3 dəfə intim münasibətində oluram. Alba etiraf edib.